Pervane Nadir kızı Azerbaycan musikisinden danışır. Haydi zaman yetişti, çağırır Qarabağım. Qədəminə sevinir, qəribsəmiş torpağın. Sentyabr ayının 27-sindən vətənini sevən hər bir Azərbaycanlının ürəyi Azərbaycan əsgəri ilə döyünür. Bütün inamımız, dualarımız onlaradır. Ordumuzun qazandığı zəfərlər hər birimizi qürurlandırır. Əsgər və zabitlərimizə həsr olunan şeirlər isə mahnılara çevrilir, dillərdə gəzir. Qələbənlə imzala sülhünü, barışını. Qurtar xain izindən yurdun hər qarışını. Bu millətin, bu xalqın uca eylə başını. Azərbaycan ordusunun şanlı qələbəsinə həsr olunan bu mahnının ifaçısı Ataxan İsmayılovdur. Vətənpərvərlik mövzusunda olan mahnıların öz ifa texnikası, səslənmə xüsusiyyətləri var. Bunu bilən ifaçı əlbəttə ki, vətənə olan ən ülvi hisslərini çatdırmağa çalışır. Çünki o həm də mahnının musiqi yazarıdır. Bu millətin, bu xalqın uca eylə başını. Qoyadınla bağlansın Qarabağın zəfəri. Mahnının sözlərinin müəllifi isə Xəyyam Məmmədovdur. Əslən Cəbrayıl rayonundan olan Xəyyam müəllim Azərbaycanı müxtəlif ölkələrdə kamançası ilə təbliğ edib. Onun bu alətdə ifa etdiyi musiqilər çoxlarına tanışdı. Musiqiçi dostları isə özlərinin də dedikləri kimi Xəyyamın yaxşı şeirlər yazmasından da xəbərdardılar. 27 ildən sonra doğma Cəbrayılın azad olunması xəbərini eşidən Xəyyam Məmmədov daha vətən həsrətindən deyil, Azərbaycan əsgərinin qələbəsindən yazır. Müharibə başlayandan sonra yazılmışdım Azərbaycan əsgəri və mənim tələbə dostum, tələbə yoldaşım, gözəl musiqiçi, gözəl müğənni Ataxan İsmayılov dedi ki, bəs mən istəyirəm ona musiqi düzəldim, oxumayım. Dedim ki, buyur, yəni ixtiyarındadır və Ataxan musiqi sözünə aid olan gözəl bir Azərbaycan əsgəri mahnısı ərsəyə gətirdi. Fərqli bir musiqidir. Yəni bugün səslənən musiqilərindən əksərən yurd torpaq uğrunda gedən bu döyüş ruhlu cahargah üstü olur. Amma bu şur muğam üstündə fərqli bir musiqi yəni yazıbdır. Sevindirə yerləri Azərbaycan əskəri.